Qarabağxanlığının ərazisində inşa edilən ikinci qala, Şahbulaq qalası Ağdamın bərpası zamanı bu şəhərin ən gəzməli görməli yerlərindən olacaq. Qala işğal zamanı kobud şəkildə istismar olunub, ancaq nə qədər yad münasibət görsə də əzəmətini qoruyub saxlayıb. İbrahim Xəlil xan Bayat qalasından sonra oranın zəif olduğunu görüb, daha möhkəmləndirilmiş hesab elədiyi Şahbulaq qalasını tikdirdi. Və 1751-52-ci illərdə artıq İbrahim Xəlil Pənahəli xan və onun ətrafında olan əyan, əşrəf və eyni zamanda sənətkarlar ailəsini buraya köçürdü və indi dayandığımız ərazi əslində Şahbulaq qalasının iç qalası hesab olunurdu və əsas etibarilə burada Pənahəli xan və onun ailəsi, ən yaxın adamları yerləşmişdi. Bu qalanı seçməyə təsadüfi deyildir. Onun bir tərəfi dağ, üç tərəfi açıq idi. Eyni zamanda ən əsası onun aşağısından olduqca gür, bumbuz su axırdı. Elə həqiqətən də şahın adına layiq bir bulaq idi və bu bulağın altından axan su demək olar ki, Şahbulaqda yaşayan insanları və eyni zamanda xanın ətrafında olanları su ilə daimi olaraq təmin edirdi. Ağdamda bərpa olunacaq, təmir olunacaq obyektlərdən biri də Şahbulaq qalasıdır. Vaxtı ilə Pənahəli xanın tikdirdiyi bu qala Ağdamda iç qala adlanır və Əminik ki, təmirdən sonra da, Ağdamın bərpasından sonra da bura turistlər gələn zaman onlar üçün ən maraqlı yerlərdən biri də elə Şahbulaq qalası olacaq.